qızı adı yadımdan çıxıbdır, sadəcə olaraq Ərzəndə qeyd etmişəm. Uzun müddətdir Rusiya Federasiyasının Moskva şəhərində yaşayır. Uzun müddətdir. Hörmətli cənab nazir. Azərbaycan Respublikasının təhsil naziri. Necə olur? Rusiyada yaşayan Füzuli rayonunun işğal altında olan Füzuli rayonunun icra hakimiyyətinin bacısının qızı Moskvada yaşayır. Orada onların böyük biznesləri var. Orada yaşayır. Ancaq Bakı şəhərində yataqxanalarda zirzəmid kimi yerdə yerləşən Füzuli rayonunun məktəbində adı ingilis dili müəlliməsi idi. Necə olur? Ceyhun Bayramovu mən ünvanlamışdım cənab prezidentimizin ünvanladığı mərzəni. Ancaq təhsil nazirliyinə bir dənə hardan gəlməkdir? Onu da deyəcəm ki, sistemik gedin, o tərəfi də araşdırın, görün nə baş veribdir. Bir daha da təkrar. Rusiya Federasiyasında yaşayan Füzuli rayonunun icra hakimiyyətinin başçısı Alaliyevin qızı hal-hazırda, indi 3 aydır, 4 aydır, bəlkə 5 aydır çıxıbdır. Mənə deyirlər ki, ərzəsini verib çıxıbdır. Ancaq uzun müddət, uzun illər Füzuli rayonunun Bakı şəhərində, Dərnəgül qəsəbəsində, cənab nazir, hörmətli Emin müəllim, təhsil naziri, Dərnəgül qəsəbəsi məcburi köçkünlərin kompakt yaşadığı yataqxanalarda. Orada yataqxananın içində, bəlkə orada 5-6 dənə məktəb var, Ağdam məktəbini, məktəbləri yoxlamaq lazımdır. Təhsilimizdə, görün nə baş verir. Siz təsəvvür edin ki, Füzuli rayon icra hakimiyyətinin başçısının qızının Moskvada yaşaya-yaşaya, xarici dövlətdə yaşaya-yaşaya, adı Füzuli rayonunun məktəbində, işğal altında olan ərazisinin olan məktəbdə, ingilis dili müəlliməsi adı gedir.